İzlər. Əgər siz istəyirsiniz ki, cücələriniz tez böyüsün, sağlam böyüsün, bu var yoxdur. Düz yoxdur. Tahmin 2 damcı, 3 damcı töksüz bəsdir. Sonra çorxanlarına. Onlar bir 3-4 damcı. Hazır burada yarım litrəcə su var. Yarım litr suya. İndi 1 litrə belki 3 damcı yoğurt ya 5 damcı. Çorxanlarına da həmçinin onun kimi. Heç bir dərmana burada heç ehtiyac yoxdur. Sağ-sağlam böyüyəcəklər, özü tez böyüyəcəklər. Gözlədiyinizdən də tez böyüyəcəklər. Heç bunlar 3 günlükdürlər. Gözü artıq qəndlər çıxıb. Boyları da kifayət qədərdir. Yəni tam sağlamdırlar. Həmçinin ki, bunlar satdıqdır. Sadələr ağlar yəni 1 manatdır. Asroq 1.50, xaxo 2 manat. İzləyinizə görə təşəkkür edirəm. Sağ olun. Onu da bildirim ki, bir aydan sonra bunlar artıq sirkə də qatacağım sularına. 2 aydan sonrasa xlor da qatacağım sularına. Beləliklə mən onları qoruyuram. Yəni mən heyvanlarıma xəstəlik düşmür. Əgər hansı zəifsə, məsələn döyürlər, o xəstələnə bilər. Xəstə döyürlər, zəif kimi görünə bilər. Amma belə xəstəlikdən qorunmaq üçün ən cəbhəm variantı budur. Yəni dərmanları alınmır. Mən bu sınavlardan keçmişəm. Mən dərmanlarda sınamışam, xeyr görməmişəm. Yəni dərmanlarda xeyr görməmişəm. Bilirsiniz, bu dərman bazarı bir biznesdir. İnsan dərmanlarında heç keyfiyyət yoxdur. Heyvan dərmanında nə axtarırsınız? Ona görə ən yaxşı variantı budur. Yəni mən istəyirəm ki, hamı üçün də yaxşı olsun, heç mi heyvanatı qırılmasın. Ona görə mən bu videoyu çəkdim. Buna əvvəldə bir dənə videom var, toyuqlara görə. Dinləyinizə görə çox sağ olun.